Salam, hər vaxtınız xeyir olsun. Mən Roza. Bugün sizə səbər yeməyinizin Y vitamini haqqında danışmaq istəyirəm. Y vitaminini nəyə görə istifadə etməliyik və kimlər istifadə edə bilməz? Bu haqda ətraflı danışacağım. Ona görə də videonun sonuna qədər izləməyiniz məsləhət görülür. Quru dərdən əziyyət çəkirsinizsə, dərinizdə quruluq, qabıqlanma, tökülmə kimi hallar varsa, dəriniz əvvəlki parlaqlığını, hamarlığını itiribsə, daha sonra dırnaq dibi ətləriniz soyulursa, demək ki, sizdə Y vitamininin çatışmazlığı var. Aradan qaldırmaq üçün ona görə Y vitamini istifadə etməlisiniz. Bundan əlavə Y vitamini böyrətə daşı əridə bilən vitamindir. Daha sonra görməni yaxşılaşdırır, görmə funksiyalarını yaxşılaşdırır. Daha sonra hamilə xanımlara məsləhət görülür, çünki dölün inkişafında yüksək təsir göstərir Y vitamini. Bundan əlavə ürək damar xəstəliklərinin müalicəsində çox geniş istifadə olunur. Ürəyin damarlarında elastikliyi təmin etmək üçün Y vitaminindən istifadə olunur. Gördüyünüz kimi faydalarını say-sayıb bitmir. Əzələ itkisi yaşayan insanlar istifadə edə bilər bunu. İndi keçək əks göstərişlərinə, əks təsirinə, yəni kimlərə istifadə etmək olmaz. Şiş xəstəlikləri xüsusilə metastaz vermiş xəstəliklər, daha sonra migren xəstələrinə Y vitamini istifadə etmək olmaz. Çünki ağrılan daha da şiddətləndirir, baş ağrılan daha da çoxaldır. Ona görə məsləhət görülmür. Daha sonra qan xəstəliklərində hansı ki leykoz, tazimiya kimi xəstəliklərdə Y vitamini istifadə etmək olmaz. Qiyməti 16 manat 20 qəpiydir. Daha doğru istifadə qaydasını öyrənmək üçün və sifariş etmək üçün əlaqə nömrəsini qeyd edin 051 706 91 11.